Qəbələdə keçirilən 7-ci Beynəlxalq Musiqi Festivalının 3-cü günündə Rusiya və İsrail musiqiçilərinin konserti olub. Kamera zalında Azərbaycan və Avropa bəstəkarlarının əsərləri səsləndirilib. Üzeyir Hacıbəyli, Niyazi, Qaraqarayev və digər bəstəkarların klassik əsərləri musiqisevərlərin zövqünü oxşayıb. Burada olmaq insana böyük təcrübə və zövq verir. Təşkilatçılıq çox gözəldir. Burada hər şey zövqlə düzənlənib. 6 il öncə mən burada olmuşam. Çox xoş xatirələrim var. Yenidən dəvət aldım. Biz bütün ifaçılar birlikdə dostluq şəraitində qalırıq. Bu çox gözəldir. Həmin gün Heydər Əliyev adına Konqres Mərkəzinin qarşısında İspaniyanın Barcelona və Flamenco ansamblının möhtəşəm konserti olub. Tanınmış xoreograf Rafael Amargo'nun rəhbərliyi ilə yaradılan ansambl tamaşaçılar qarşısında flamenco sənətini və yüksək keyfiyyətə malik teatr tamaşalarını təqdim edib. İspaniyalı qonaqların yüksək ifa tərzi alqışlarla qarşılanıb. Pərvanə Mustafayev, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.